hakimiyyəti qəsb etmiş bugünkü rejimin hakimiyyətdən kənarlaşdırılması üçün qüvvələrimizi səfərbər etməyə, resurslarımızı cəmləşdirməyə qadirik. Bu istiqamətdə müzakirələrimiz davam edəcək. Mən əminəm ki, Azərbaycan cəmiyyətinin fəallaşması, xüsusilə sosial media vasitəsilə bütövlükdə siyasi qüvvələrin Azərbaycanın gələcəyini düşünən hər kəsin fikirlərinin cəmiyyətə çatdırılması onunla nəticələnəcək ki, cəmiyyət xeyli dərəcədə fəallaşacaq və öz hüquqları uğrunda əvvəlki illərdə olduğuna nisbətən daha ciddi mübarizə aparacaq. Mən tam əminliklə deyirəm ki, bu il Azərbaycan cəmiyyəti keçən il olduğundan daha güclüdür və əminəm ki, Azərbaycan cəmiyyəti gələn il bu il olduğundan daha güclü olacaq. Bunun üçün də biz qüvvələrimizi səfərbərliyə alıb birgə fəaliyyətimizi davam etdirməliyik. Ölkədə söz və ifadə azadlığının təmin olunması, sərbəst toplaşma azadlığının təmin olunması, ölkədə nəhayət azad və ədalətli seçkilərin keçirilməsi üçün bütün qüvvələrin səfərbər olması işində hesab edirəm ki, bugün başlanan prosesin müsbət rolu olacaq, bu prosesə müsbət təsiri olacaq.